Benjamin Netanyahu unutmamalıdı ki, İsrail ölkə olaraq BMT-nin qərarı ilə yaradılıb. Buna görə də o BMT qərarlarını pozmamalıdır. Emmanuel Macronun bu açıqlaması İsraildə böyük narazılıqla qarşılandı. Tələvid İsrailin məs Fransanın səbəb olduğu qanlı fəciə nəticəsində yarandığını xatırladıb. İki tərəf arasında yaşanan bu cür sərt dialoq müharibənin Yaxın Şərqə davam edən münaqişəyə necə təsir edəcəyini əməkdaşımız Zeynəb Mirzeyeva araşdırıb. İzləyək digər mövzular da diqqətinizə çatdır a Livan'da Hizbullah'a qarşı apardığı geniş miqyaslı əməliyyatlar İsrailin Fransa ilə siyasi qarşıdurmasına səbəb olub. Bundan öncə Fransa da Livan'a hücumlarla bağlı kəskin ritorikadan çıxış edilsə də, prezident Emmanuel Macron bu dəfə səssizliyini qoruya bilməyib. Sərt ritorikadan yola çıxan Macron İsrail dövlətinin yaranması tarixinə diqqət çəkib. O, İsrailin baş naziri Benjamin Netanyahu'nun rəhbərlik etdiyi əməliyyatları pisləyərək rəsmi tələffün bununla da BMT-nin qanunlarını gözardı etdiyini deyib. Əslində məsələnin BMT əsasna qədər yüklədilməsinin ciddi səbəbləri var. Ən başlıcısı BMT-nin sülh məramlı qüvvələrinin Livan ərazisində mövcud olmasıdır. İsrail rəhbərliyinin yanaşmasına görə Hizbullahla gedən savaşda BMT sülh məramlarının ərazidən çıxması mütləqdir. Buna səbəb Hizbullahın BMT missiyasından canlı qalxan kimi istifadə etməsidir. Belə olduğu halda İsrailin sülh məramların ərazidən çıxarılması tələbi ilə çıxış etməsi təsadüfi sayılmamalıdır. Emmanuel Macron isə ölkəsinin Livanla bağlı maraqlarına görə beynaxah hə Hərbi kontingentin ərazidən çıxarılmasında maraqlı deyil. Fransa İsraildən hərbi əməliyyatları tez bir zamanda başa çatdırmaq tələb edir. Benyamin Netanyahu unutmamalıdır ki, İsrail ölkə olaraq BMT-nin qərarı ilə yaradılıb. Buna görə də o BMT qərarlarını pozmamalıdır. İsrail hərbiçilərinin yerləşdirildiyi Cənubi Lüvanda Hizbullah hərəkətinə qarşı qurudan hücuma rəhbərlik etməsi Netanyahunun BMT qərarlarını göz ardı edə biləcəyi anlamına gəlmir. Sənəd sərhədin hər iki tərəfində hərbi əməliyyatların dayandırılmasını şərtləndirir. Fransa prezidentinin sərt ritorikası cavabsız qalmayıb. Baş nazir Benyamin Netanyaho ölkəsinin yaranma tarixinə diqqət çəkən Makrona cavab olaraq İsrail məsələsi Fransanın səbəbkarı olduğu qanlı fəcəə nəticəsində yarandığını bildirib. Fransa ilə İsrail arasında Livana görə gərginlik bir qədər də artıb. Fransa prezidentinə xatırladıram ki, İsrail dövləti BMT qətnaməsi ilə yox. Fransanın Vichy rejimi tərəfindən tətbiq edilən Holokost qətliamını yaşamış qəhrəmanların müstəqillik uğrunda apardığı müharibədə qazanılan qələbə ilə yaradılıb. Onu da xatırlatmaq yerinə düşərdi ki, son 10 illiklərdə BMT İsrail dövlətinə qarşı yüzlərlə antisemit qərar qəbul edib. Onların məqsədi yeganə Yahudi dövlətinin mövcud olmaq hüququ də özünü müdafiə etmək qabiliyyətini inkar etməkdir. Tərəflər arasında dialoq savaşının artmasının digər səbəbi İsrailin atəşkəsə bağlı mövqeyi idi. Bir müddət öncə Makronla Netanyahu arasında telefon danışığı zamanı İsrailin hökumət rəhbəri Yaxın Şərq coğrafiyasında atəşkəsə qarşı olduğunu bildirib. Analitiklərin proqnozlarına görə tərəflərin mütəmadi sərt ritorikası əməli addımlar səviyyəsinə qədər yüksəlməyəcək. İsrailin Gaza şeridində və Lübnan bombardımanlarında Birleşik Milletler kararlarına riayet etmemekle suçlayan Macron, geri planında Maruni Katolik Arap Hristiyanlarının gördüğü zararlara işaret ettiği de anlaşılmalıdır. Çünkü Beyrut bombardımanlarında Hristiyan mahallelerinin de zarar gördüğünü bilmekteyiz. Gelecekteki bombardımanlarında, önümüzdeki süreçte İsrail bu bombardımanlarında Hristiyan mahallelerini dikkate almadan saldırılarına devam etmesi halinde Fransızların İsrail ile silahlı çatışma olmasa da uluslararası arenada siyasi bir mücadele gireceğini hatırından çıkartmamalıyız. O ki Fransa ile İsrail arasında siyasi arenada gerginliğin hala uzun müddet devam edeceği gözlenilir.